Bir dəfə dərsdə nəyə əsəbləşmişəm, onu danışım sizə. Bir dənə oğlan idi, Mahmud adında. Bəlkə də görür məni, sinif yoldaşım. Deməli, bacı, bu necə məni hirsləndirdisə? Pis mənada demədi. Bizdə sinifdə mırt idi da, şvabranı alırdı əlinə, göyündə striptiz göstərdi. Oynayırdı, mırt idi da, boşluq idi. Mənə qayıtdı bir dəfə, bu dedi ki, bundan səni deşərəm. Yo, əlində estağfurullah, oyuncaq tapanca var idi, dedi, bundan səni deşərəm. Mən də kiçik kül başıma, səhv başa düşdüm. O vaxtı mən belə bu boyda kablukum var idi, belə sapaşıqım. Qış idi, kablukum var idi, sapaşıqım. O vaxt qarşıcım sapaşıqlar var idi, belə biraz kabluklu, bax ondan. Məsə, götürdüm bunu, vurdum xayasına. Təpiyi ki, mənə deyirsən, dulğur ağızı vıcıraram səni, tulaza vura vura. Bu yazıq belə büzüldü, səhər açıldı, bu məktəbə gəlmədi. Bacı nə başla ağrıdı, elə gün oldu ki, onun səhəri də mən gedə bilmədim. Yatdım, qaldım. 3 gün dərsə getmədim. Eşitdim ki, anası məni axtarır. Xayası zədələnib, yerindən qalxa bilməyib. Allah üzümə baxıb ki, ömürcü şikəst olmayıb. Mənə alardılar ona, deyərdilər, davayqə, yaşa rəxtinə. Necə şikəst eləmizə, elə də otur. İndi mən də içim yer ki, bu mənə danışdırmayacaq. Dayı mənə tüpürdü üstümə, sinif yoldaşlıqdan sildi. Üstündən bir hafta keçdi, gəldi. Yən, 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 yən. Yəni, biraz pəl təyfasını idi, amma yaxşı şəxil. Ay, ay, ay. Yaman, sən mənə buymuşdun, mən uzanmışım, yerimdə qalxan. Ay, ha, anlaşı, ay, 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 ay. Dedim, ha, eybi yox. Bu da sənə dərs olsun.